Ermenistan'dan ne istiyorlar? Demokratiye. Niye istiyorlar demokratiye? Demokratiye orada olanda demokratiye hem de Amerikanın elinde. Cem açık danışaq da. Amerikanın elinde bir instrumentdir. Yani onun vasitəsilə Ermənistanı idarə edir, onun vasitəsilə, baxın, indi deyirlər ki, məsələn, Gürcülər getdi, o Ukrayna sülh samitində təmsil olundu. Kim getdi? Oranın prezidenti var, Salome Zurabişvili. Kimdir? Fransanın vətəndaşı. Kimdir? Fransanın o diplomatı. Özünü ölkəsində uçağa minməyə qoymurdular. Keçən bir iki ay bundan qabaq idi, xatırlayırsınız, yəni Gürcüstan hökuməti, Salome Zurabişvilini, Gürcüstan hava yollarının uçaqlarına hökumətin icazəsi olmadan minməsinə qadağa qoymuşdu. Yəni Rus pərəst bir hökumətlə, indi o Rus pərəst vətəndaşı olan bir hökumət. Yəni gör ölkədə vəziyyət nə gündədir, mən onu demək istəyirəm. Hökumət Rus pərəst olsa da, Aygün xanım, mənim prezidentim mənim vətəndaşım olmalıdır, mənim ölkəmin vətəndaşı olmalıdır, mənim ölkəmdə doğulmalıdır ən azı. Yəni, bu adam... Kökən olaraq Gürcüdür, yəni... Yox, Gürcün olsun Gürcüdür, Fransada doğulur. Ailəsi də, yəni Rus işğalı dönəmində Gürcüstandan gedib Gürcüstan əsiz ailələrindən biridir, amma Fransada doğulur. Fransada doğulur, Fransada böyük. Qəlbin təmsilçisidir faktiki olaraq. Fransanın... Gürcüstan qanunvericiliyi ona icazə verir. Da verməməli da, yəni... Elə ona görə də faktiki olaraq... Problemi də oradan qaynaqlanır. Zivanaşvilinin gəlməsi də onunla bağlı olur, yəni partiya qurması. Bir ölkənin, bir başqa ölkənin vətəndaşı olmaq, o başqa ölkənin qarşısında öhdəlik götürmək deməkdir. Üstəlik xüsusilə də sən əgər diplomatsan, diplomatsansa, sənin o dövlət qarşısında vaz keçə bilməyəcəyin, inkar edə bilməyəcəyin, nə bilim, belə deyə, yayına bilməyəcəyin öhdəliklər var. Adam gəlib deyildi, Gürcüstanın prezidentidir. Fransa nə deyir, onu edir. Mən demirəm, getməməli idi, getməli idi. Amma bu günləri o Gürcüstandan daha çox Fransanın marağına qulluğu. Yəni, bax, və yaxud edə bilər. Bax, problem ondadır. Və yaxud Ermənistan getdi, həmən o şeydə, samitdə, indi yenə keçdi samitdə, amma eybi yox, buna qoydu. O samitdə iştirak edir. İştirak edir, amma sənə də imza, sən istirahətə gedirsən. O da bir gəzmək. Bəsus, hədəyəsə o, gedirsən gəzməyə də demə. Yə, orada Çek Salivandan görüşdü, başqalarından görüşdü. İndi o Çek Salivandan ayrı yerlə də görüşdü. Problemlərin əlilədi də. İndi o ki qaldı, indi siz bayaqları da dediniz. Yəni, parlamenti niyə siyasətin mərkəzi olmaqdan çıxartdılar? Və biz bunu niyə qaytarmalıyıq? Biz bunu niyə qaytarmalıyıq? Biz ona görə çıxartdılar ki, bizim neftimiz var. Aygün xanım, siz eşidibsiniz ki, Səudi Ərəbistanda parlament olsun və yaxud Qətərdə parlament olsun. Hətta Avropada bir neçə neft istehsal edən ölkə var, orada da demokratiya düzdür var, amma respublika deyil. Onlarda neftdən asırlıq yoxdur, yəni söhbət ondan geçir, neftdən iqtisadiyyatı tamamilə neftdən asırı olan ölkələrdən söhbət gedir. Hətta orada neft çıxan ölkədə krallıq qurublardır. Bəli, təbii. Sən əgər neftdən asırı, sənin iqtisadiyyatın neftdən asırı olmazsa, sən istədiyin qiyməti qoyarsan neftdə. Onda vətəndaş yox, təbə var. Deyirsiniz ki, bizim də vətəndaşlığımız nisbidir. Yox, bizdə də təbəçilik qururdular da. İndi neftimiz qutarıb, şükür Allah, qutarır ucaq. Yəni, o neft fonduna, neft fonduna elə bil, bu il qəbul olunan, verilən pul 75% azalıb. Bu nə deməkdir? Bizim neftimizin o həcmi 70% azalıb. Ona görə parlament seçkilərini qop 29-dan əvvələ salırlar. Yoxsa heç vəbşə salmayacaqdırlar. Elə bir, artıq neft dönəmi keçir, elektromaşınlar falan da... İndi də, bizdə də indi də külək enerjisi, hazır bizim böyük külək enerjisi etkəyini. Bir gündən inşallah bunu bu barədə danışarıq. Çox güclü bir bizim o sahədə də bəxtimiz gətirib, amma kəş gətirməyərdi. Çünki intellektual qazanc. İntellektual qazanc, külək qazancından bir söz var, belə bir söz var, deyir, küləyə verdim, getdi. Yəni, küləklə gələn, küləklə gələr. İntellektual qazanc lazımdır bu ölkə, intellektual qazancla bu ölkə nə isə qazanmalıdır, nə isə itirməlidir.